Allah Allah, sindir. Yəni, saçaq gət. Saçaq gət, saçaq gət. Tez ol, tez ol, tez ol, qaçacaq. Gözəl. Hə, başqa məsələ. Salam dostlar, hər vaxtınız xeyir, yenə gəlmişik balığa. Belədiyimiz ərazi buralardır. Qabaqda yurğunluqlar var, yumuq atmışıq. Uzaqlarımızı atmışıq açıq dəniz tərəfə. Buxtalardayıq, harici 8-di səhvim, 8-ci buxtadır. Belə bir ərazidir. İnşallah atmışıq, görək necə olur. Axşama kimi gözləyəcəyik. Haradasa saat 6-dan buradayıq, axşam tərəfi 6-dan. Deməli dostlar, təpədə idik, düşdü aşağı. Bura palçıq kimi görsənir, amma bərkdir, onu göy düşdü aşağı. Atmışıq, o tərəfdə çox sudaqlardır, tərəfi cümüqlər atmışıq. Gözlə, qobiyanı qaçsın. Xırda deyə deyəsən, götürə bilmək. Çək. Qəşi. Gəlir. Gəlir. Xırda deyək. Gəlir. Ay maşallah, xeyir olsun. Siftə bərəkət. Gözlə, gözlə, tələs. O götürsün sonra. Gəlir. Xeyir olsun. Biraz qıraqdan yıx ki, bunlar ilişməz. Yürüdü o. Yürüdü deyirəm da. Qıraqdan. Qaşı. Qaşı. Yürüdü əməli boş. Maşallah. Xeyir olsun. Gəlir. Yürü, yürü, yürü. Yürü, yürü. Yürü, qırassana bunu. Deyir, gəlir. Görürüm mən, baxın. Yaxşı, yaxşıdır. Oxşuyur. Paskat. Oha, qəşəkdir bu. Qəşəkdir. Ay, iridim o. Ay, maşallah. Buna baxın. Nə gözəldir. Bir-bir. Sudaq tutduq. Maşallah. Allah Allah, sündür. Kuşu, kuşu. Elimde rubuk verir. Pepsazandı. Pepsazandı. Pepi yık, pepi yık. Pepi yık, sazandı, pepi. Sazandı, pepi. Yani, saçak cet. Saçak cet, saçak cet. Tez ol, tez ol, tez ol, kaçacak. Ya getme, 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 getme. Getme, get. Getme, get. Getme, getme, çıkartmış abi. Şey, bırak.
Hep başka mesela. İri sağlam ya. Niye? Ara çıla yarımza. Ha, maşallah yaxşı. Axırı çıxartdıq. Axırı ki çıxartdıq. Ona yerləşmiş ya. Ürəyim dözmə, bir dənə də çəkim. Maşallah, kələdir, kələ. Valla çək. Ha, götür, götür. Şey. Gəlir. Sol, oy, ortada nə ilişim? Ya vurur onu? Bilməm, seçiyorum. Köşü. Yəqin çönə düşmüşdü. Vay maşallah. Yaxşı, yaxşı. Bin tutduğumuz balıqlar sazanımızdır. Maşallah, maşallah. Burada da ya Allah. Sudaklarımızdır. 2 dənə leş tutmuşuq. Allah bərəkət versin. Hə, deməli dostlar, yavaş-yavaş çəkilişimizi yekunlaşdırırıq. Videolarımızı bəyəndinizsə, kanalımıza abunə olub bizə dəstək olmağı unutmayın. Bildirimləri açın ki, növbəti videolardan xəbərdar olasın. Hələlik, Allaha əmanət olun.